Azərbaycanın bir sıra iri şəhər və rayonlarında növbəti dəfə sərt karantin rejiminin tətbiq edilməsi ilə bağlı hələ qərar verilməyib. Yeniyavaz.com xəbər verir ki, bu barədə reporta Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilib. Qeyd edilib ki, yenidən sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiqi ilə bağlı qərar veriləcəyi təqdirdə ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, tibbi ərazi bölmələrini idarə etmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı operativ qərargahın iyunun 9-unda keçirilən brifingində çıxışı zamanı deyib ki, cümə və şənbə günü sərt karantin tətbiq edilməsi, bazar günü isə vətəndaşların istirahəti üçün saxlanılması təklif edilib.